Elm və Təhsil Nazirliyinin keçirdiyi tender müsabiqəsinin qalibi Element YT Qapalı Səhmdar Cəmiyyəti olub. Yeni Avazkom xəbər verir ki, Nazirliyin təsərrüfat hesablı əsaslı tikinti və təchizat idarəsi yanğın mühafizə sistemlerinin alınıb quraşdırılması xidmətinə görə Element YT GSC-yə 15.144.749 manat 40 qəpik ödəyəcək. Məlumat üçün bildirək ki, 2000 manat nizamnamə kapitalı olan Element YT GSC-nin qanuni təmsilçisi Paşayev Mətləb Allahverdi oğludur. Şirkət 16 yanvar 2019-cu ildə dövlət qeydiyyatına alınıb. Qeyd edək ki, 7 oktyabr tarixində olan məlumata görə Element YT GSC-nin dövlət büdcəsinə 226 manat 13 qəpik vergi borcu var. Xatırladaq ki, vergi borcu olan şirkətlərin tenderdə iştirakı dövlət satınamaları haqqında qanunun 6.2.5-ci maddəsinin tələblərinə görə qadağandır.